Və mən ilk dəfə də sizin efirinizdə bu hadisənin də içərisində olduğu bir prosesi çatdırmaq istəyirəm diqqətən. Buyurun. Yəni bu dünyanın faktiki yaxın 5 ili, ola bilsin ki, Ukrayna-Rusiya müharibəsi bitəndən sonraki 5 ili, yəni belə 5-7 ili ilə bağlı siyasi xəritəsindəki ideoloji görkəminə aid məsələdir. Əslində bu proses Ermənistandakı seçkilərdən başlayıb da deyə bilərdik, Paşinyanın qələbəsindən başlayıb deyə bilərdik, amma bu elementar belə biraz ibtidai məsələdir. Çünki Ermənistan çox kiçik bir ölkədir və orada avtoritarizm və demokratiya kontekstində baş verdiyinə görə biz bunu təqdim edə bilmərik böyük bir element kimi, təsir edici amil kimi. Amma burada iki mühüm amil bizim üçün yol xəritəsinin giriş olmalıdır. Biri Brexit məsələsi, bir Trumpun ABŞ-da qalib gəlməsi məsələsi. Bu dünya siyasətində Rusiya-Ukrayna müharibəsinə qədərki dövrdə sağçı qüvvələrin yüksəlməsinə gətirib çıxartdı. Yəni, sağçı qüvvələr yüksəldilər o həddə ki, Fransada heç vaxt 10%-dən biraz yuxarı qalxmamış Le Pen gəlib 20%-ə qədər, sonra az qala seçkin olacaq qədər böyüdü. Yəni, Fransız sağçıları. Ancaq çox qəribə bir proses baş verdi bu son aylarda. Bu proses dayandı. Bu proses dayandı və əksinə doğru getməyə başladı. Hollandiyada sağçılar qalib gəldi, bu Green Wilds qalib gəldi, ancaq hökumətini qura bilmədi. Bu, demək olar ki, etimad alıb hökuməti qura bilmədi. Polşada Donald Tusk hakimiyyətə gəldi. Bunun arxasınca Le Pen başladı Putinlə lehinə danışmağa, Fransada sağçılıq demək olar ki, rayından çıxdı. Almaniyada bilirsiniz, koalisiya hökuməti var və alternativ də mərkəzə yaxın xristiyan demokrat qüvvələridir. Orban demək olar ki, bütün mövqeylərindən geri çəkildi və bugünlərdə Macaristanda yaranmış yeni siyasi qüvvənin etiraz aksiyası keçirildi və çox ciddi bir mənzərə var idi və açıq deyək ki, bütün bu prosesə biz Putinin, Azərbaycan xalqının gözəl dilində desək, burnunun əzilməsindən sonraki nəticə kimi baxmalıyıq. Yəni, bütün bunların xaçatası Putin. Bəli. Putinin dünya siyasətindən burnu geri getdikcə, burnu çəkildikcə, bunlar zəifləməyə başladılar. Bugün İsraildə baş verən, tutaq ki, Netanyahu ilə bağlı baş verən budur. İsrail dövləti dünyanın bir hissəsində acıqla qarşılanan, bir hissəsində isə məzlum obraz olan bir dövlət idi. Həmasın ilkin hücumlarında bütün dünya necə İsraili müdafiə edirdisə, bugün bütün dünya Qəzzanı müdafiə edir İsraildən. Yəni, Netanyahu'nun apardığı siyasət əslində... Elə o da o üçbucağın bir hissəsidir. Bəli, bəli. Türkiyədəki baş verən seçkilər də sağçılığın əslində Türkiyə siyasətindən geri çəkilməsidir. Bu kontekstdə bir prosesdir. Ona görə də dünyanın yaxın, bu müharibənin hər pis işin bir yaxşı tərəfi var. Bilmirəm, pis işin yaxşı tərəfi olurmu, olmurmu, amma bütün hallarda belə deyirlər. Bu kontekstdə baxsaq, bu müharibənin, Ukrayna və Rusiya müharibəsini dünya siyasətində təsirlərindən, mühüm təsirlərindən biri də antagonist siyasətlərin, antagonist qüvvələrin hakimiyyətdə olmasının xalqlar tərəfindən qıcıqla qarşılanması oldu. Yəni, müharibə deyən, qan deyən, aşırı millətçilik kontekstində çıxış edən qüvvələr artıq xalqlardan dəstək ala bilmirlər. Yəni, bu dünya siyasətinin uzun bir müddət belə deyək, şəkillənməsinə təsir edən bir amil oldu. Şübhəniz olmasın ki, Ukrayna müharibəsi bitəndən sonra Zelenski də Ukrayna xalqından dəstək ala bilməyəcək. Yəni, Zelenski də Ukraynanın tarixinə çevriləcək. Yəni, orada yeni qüvvələr çıxacaq ortaya. Çünki yeni, belə deyək, dünya bu şeyləri qəbul eləmir artıq. Onda Trumpın hakimiyyətə gəlməyə qeyri-mümkündür sizcə? Belə bir risk var ki, Trump hakimiyyətə gələ bilər. Çünki Amerika başqa dünyadır, okyan ötəsi dünyadır. Amma Avropadakı bu vəziyyətin yaxşılaşması Trumpın hakimiyyətə gəlmək riskindən əslində doğur. Yəni, bu özünü müdafiə instinktidir. Amerikada, Avropada bu prosesin qüvvətlənməsi, yəni okeanın o tayında bu riskin yaranmasıdır. Okeanın o tayına artıq arxayın olmaq mümkün deyildi ya. Burada demək olar ki, bütün o xırda çarxlar iriyə doğru hərəkətə keçirir ki, özümüzü müdafiə eləməliyik. Baxın, ABŞ pulu vermədikcə Ukraynaya, Avropa verməyə başlayıbdır. Bu mexanizm əslində çox qəribə işləyir. Belə bunun maliyyədə ifadəsi budur. Bugün Britaniya və yeri gəlmişdən sözünüzü kəsdim, üzr istəyirəm. Britaniya və Fransanın xarici işlər naziri Telegraf qəzetində birgə məqalə ilə çıxış ediblər. Başlıq belədir.
Bu Antantanın 120 illik yubileyi ərəfəsində yeni Antanta Rusiya qarşı. Yəni bax bu məsələ mənim eləcək ki, çox önəmlidir. Yəni Türkiyədəki seçkilərdə bu tablonun bir hissəsidir. Və buradan da mən Azərbaycanda bu belə analizdən payı çıxartmaq olan qüvvələrə demək istəyirəm ki, artıq dünya xəritəsi başqa cürdür. Yəni burada adacıqlar şəklində qalmaq mümkün olmayacaq. Bundan dərs çıxartmaq lazımdır. Sülhə, demokratiya, regional əməkdaşlığa, regional sülhə, Qafqazda vahid, belə deyək, bir çətir altında, sülh çətiri altında yaşamağa bütün enerjini sərf eləmək lazımdır. Yəni, Qafqazı Rusiyanın arxa baxçasına, cəhənnəmə çevirmiş arxa baxçasına çevirməyə cəhd eləmək lazım deyil. Bu, onsuz da bunun perspektivi yoxdur. Amma bu, buna cəhd eləyənlər üçün daha faciəvi bitəcək. Yəni, bunun faciəvi bir gələcəyi var, bu cəhdlərin. Amma bundan imtina eləmək, əgər Rusiyadan da qorxursuzsa, yavaş-yavaş geri çəkilmək, daha çox dialoga üstünlük vermək, provokativ şeylərdən qaçmaq, vaxtı uzatmaq lazımdırsa uzatmaq, amma pozitiv şəkildə uzatmaq. Yəni, vaxtı uzatmaq ona görə yox ki, sadəcə burada aqressivcəsinə yox. Vaxtı daha pozitiv, daha energetik, daha yaxşı şeyləri müzakirə eləyə-eləyə uzatmaq lazımdır ki, vaxt çatanda da daha yaxşı çıxış nöqtələri əldə eləyə biləsən. Ona görə də bu çox vacibdir və Azərbaycanda da bundan dərs çıxartmalı olanlar, bundan dərs çıxartmalıdırlar. Bunun qaçışı yoxdur və əslində Trump əgər ABŞ-da hakimiyyətə gəlsə, dünyanın bu bir hissəsindəki bu sosial ədalətə, sülhə, demokratiyaya, mərkəzçiliyə olan meyl artacaq. Yəni, qucaqlaşmaya olan meyl artacaq, daha çox mərkəzçi qüvvələr hakimiyyətə gələcəklər və ora meyl artacaq. Bu kontekstdə mən düşünürəm ki, Türkiyədəki olan proseslərin də dünyadakı baş verən bu proseslərin bir tərkib hissəsidir və çox ciddi bir pozitiv tərkib hissəsidir.